Qarabağdakı separatçıların keçmiş rəhbəri Arayk Arutunyanın tapança hədiyə elədiyi şəxs Ermənistanın paytaxtı İrəvanda silahlı insident törədib. RTB xəbər verir ki, bu barədə erməni mediyası məlumat yayıb. Hadisə Qribayedov küçəsində qeyd alınıb. İnsidenti törədən şəxs saxlanılıb. Məlumata görə bu İrəvanın 50 yaşlı sakini Arman adlı şəxsdir. Ondan 8 ədəd patronla dolu Baretta tipli tapança aşkar edilərək maddi sübut kimi götürülüb. O saxlanılan zaman bildirib ki, tapançanı ona 2023-cü ildə Arayk Arutunyan şəxsən özü hədiyə edib. Faktla bağlı araşdırma aparılır.